Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Mən bu günləri sosial mediada, Azərbaycan saytlarında bütün yenə dalga bürüdü ki, Azərbaycanın köhnə məmurlarından, köhnə obraşlardan biri güya tutulub Bakıya gətirib Əli Həsənov. Nə olsun? Ki, nə olacaq? Eldar Mahmudovun aqibəti nə oldu ki, onun da aqibəti nə olsun? Bu İlham Əliyevin yeni bir şovsudur da. Dəstgah tutucaqlar, 10 nəfərə, 15 nəfərə qoyucaqlar içəri, pullarını alır, yalandan verəcəklər hələsə bir 15 il, 10 il, necə Eldar Mahmudovun dəstəsində, hamını qoydular içəri, 3 ildən sonra 15 il, 12 il çoğudlar, o iş verdilər, 3 ildən sonra bıraxdılar. Dalbadal Eldar Mahmudovun əmsi oldu, Vüqar Mahmudov, 10 il verdilər, 2 ildən sonra bıraxdılar. Nə olsun, bu yeni idi ki? Elə də mətbuat, Azərbaycan mətbuatı, adı Əli Həsənovu gətirirlər. Ki, bilmirlər ki, Əli Həsənov da bunların bir növüdür, bunların bir adamıdır. Mən həmişə deyirəm, ailədə ata başçıdır, balalarıdır. Əgər qız fahişədirsə, kraskalı, pudralı, minidə gedib gəlirsə və yaxud oğul ayıq çıxırsa, mallı gəlirsə, kafedə gəlirsə, ata bilmirsə, onda nə atadır? Eləcə deyil, xəm əliyib. Xəbərin yoxdur ki, bunlar belə uğraşdılar. Xəbərin yoxdur ki, bunlar adı nədir? Eldar Mahmudovun ətrafı hamısı quldurıydı. Azərbaycanda oğlanlar qalmadı, iş adamları qalmadı. Diz çöktürsünlər. Eləmişlər KKB-ni köhnə abaxeyiz. Gö bilmirdin İlham Əliyev. Niyə tutub içəri qoymadın? Gö bilmirsən ki, Ramiz Mehdiyev oğraşın dalayağıdır. Niyə görə indi saxlamışsan onu? Elə Əhsanov ondan biri də. Elə də sensasiyonla deyirlər ki, Əli Əhsanovu gətirdilər. Ay, gətirib hər şeyin əlindən alıb, iki üçü verəcəz ki, get də get. Yalan danışır, hə? Yoxsa Maksud Mahmudov yenə səhv deyil. Hərdən bəziləri var ya, bu komment yazanlar, o trollar. Maksud Mahmudov qoxdu, İlham Əliyevi söymədi. Mən İlham Əliyevi niyə söyməliyəm, hə? Niyə söyməliyəm? Elə söyürlər də. Gərək mən də bildirsəm, mən buradan deyirəm də. Balıq başından iyilənər də. Nə deməliyəm? Deməliyəm, ağzım belə, üzüm belə. Mən o söhüşü bacarmıram. Və elə də bilməyim ki, nə İlham Əliyevə, nə onun yoldaşı Mehriban Əliyevə mən nə söhüş söyləm, nə təhbir eləm. Buradan deyirəm, bacarmırsansa, çıx get də. Çıx get də, bacaran gəlib otursun da. Və yaxud, bəyaxud misal çəkdimi, ata görür ki, qız gedir, verir gəlir, oğul da mal vırır, kafedə gəlir. Atağın xəbəri yoxdursa, kül qoyma atağın başına. Eləcə də, bizim ailəmizin bugünkü gün atamız İlham Əliyevdir. Ata görmürsə, bala mallı gəlir, bala dövlətin büdcənin pulunu, bala villaları, bala mən nə bilim, burada hamını yıxır sürüyür və yaxuddakı qızdakı verə-verə gedir, onda nə atadır, kül qoyma onun başına. Gəlir, mən söz söyməliyəm. Mən söyəndə deməli, urra Maksud Mahmudov, deməli, İlham Əliyevə yaltaqlanmır, söyməyəndə yaltaqlanır. O söyləyə belə buradan nə səhv var üzrə deyim də. İlham Əliyev, bu şovdur, şovdur bu, şov. Əli Həsənovu gətirdin, 3-4 gündən sonra 1-2 il verəcəksən, prokuratura ona iş oxuyacaq. Tutur prokuratura neyini? Gətirdi, tutur, Interpol tutdu, gətirdi, Daxili İşlər Nazirliyi gətirdi. Ali Məhkəmə Ramiz Rzayevin oxuyacaq 10 il, 15 il, sonra azaldı, 3 ilə bıraxacaq. Mən gərək söyləyirəm, gərək ağzı söyləyirəm. Mən bacarmıram, əzləyəcələr. O, mənə həmin o troll komet yazanlar var. Mən düzünü deyirəm. Bir daha deyirəm, nə İlham Əliyevdə, nə Mehriban Əliyevdə, nə bütün gücü strukturalarına mənim asacağım yoxdur. Mən düzünü deyirəm. Mən nə blogerəm, nə siyasətçiyəm. Olmaq da istəmirəm, Allah hamısının canını sağır üçün. Mən düzünü deyirəm. Mən sizi kimi, bax, mən bu verişə baxan, sizi kimi bir nümayəndə, mən bacarmıram söyləməyə də. Bax, bunu da deyirəm bu yandan. İlham Əliyev, bütün blogerlərə elə maddələrlə işlər qaldırmışsan ki, biri də içində mən. Biri də içində mən. Elə maddələrlə işlər qaldırmışsan. Tutsalar bizə 10 il, 15 il kürəyimizdədir. Kürəyimizdədir də 10 il, 15 il. Elvin Səhv bədbəx. Günə gün yatacaq. 200-dən çıxan Hüseyin Abdullayev Qüsqa. Günə gün yatacaq. 8 il verdiniz. Nə var, nə var, çıxdı, başını götürdü. Vaxtı ikən Qüsqa Heydər Əliyevin Bakıya gələnlərin ən birini gətirməyinə, kömək eləyənlərin ən birincisi olub. Çıxdı, getdi, başladı, üç-üzdən danışmağa. 8 il zırıldız, günə-gün yatacaq. Əli Həsənov. Oğraşım və qeyrətin birisidir. Yenə deyirəm, Eldar Mahmudov siz neyinə döyürüz? Neyinə döyürüz? Çovdarova 12 il iş, 3 ildən sonra gəl.
yaşı 65'i keçib bu koronavirus tuta bilər. Çıxandan sonra da qaldırdı bakalı. Dedi, ha, mən ölməmişəm, ha, İlham Əliyev. Elə sən çaldığını çal, mən işə bayırdayam. Niyə el narmağında oturtmursan, ha, İlham Əliyev? Niyə? Əlin Ağiyev. Hamı bilir ki, Eldar Mahmudovla son dövründə işləyirdiniz, baş götürdünüz onun korrupsiyasına görə, onun rüşvətinə görə, onun haqsızlığına görə baş götürüb getdin Əlin Ağiyev. Niyə tutmursan? Sən niyə tutmursan? İndi Vilayət Eyvazov uşaqdır, cavandır da uşaqdır. Onun başı içində Eldar Mahmudov girişdir. Sən ki, köhnə çəkirsən, niyə tutmursan? Və yaxud Kamran Əliyev, köhnə istintaq idarəsi, birinci mavin, Rüstəm Usipov. Bilmirdin ki, o uğraşdı nə qədər yalandan. Qızının adında bəlkə bir 20 dənə obyektlər, evlər, zatlar. Haradan alıblar bunlar? Niyə onları qaldırmırsın sən? Niyə? Niyə Karalov, Buratino limanatını bıraxan, sonra o ev tikmə var, Bakıda bir dənə ev tikmə. Halbuki evləri fələsə uçub tökülər, ən pis ev tikmələr, hamısı onunkilərdir. Baş prokuror hara? Ada limanat hara? Naxaxtar idi, nədir, o şey, o hara? Baş prokuror hara? Bina tikmə? Halbuki milyardlar var, oğlan da var, qabaq qəbristanlıqda başdaşı düzəldirdi. Gürcistanlı balası baş götürüb qaçdı. Elə də o günləri baxıram, bu reaksiya TV-nin oğlanı mənim hörmətim var, zavur veriş aparan. Elə də sensasiyonla deyir ki, Əli Həsanovu gətirdilər və yaxud Vüqar var, onun bir alqaş dostu var Əli Həsanovu, nə bu, mətbuata ayır. Göy bilmiriz ki, bunlar uğraşdı. Göy bilmiriz ki, jurnalistlərə evlər var, ha. Onu pulla verir. Göy bilmirdiniz ki, Eynulların şoferi var bir dənə. Adı şoferi. Jurnalistlərin binasından ev veriblər ona. Niyə? Çünki bəylər müəllimlə, müəllim üzr istəyirəm, bəylərlə qohum olub, qudadır. Həmin o adam o vaxt 30 min məndən pul aldı. Adını mən gələn verişli deyəcəm. Rəfar Allah verdi, mən rəhmətli. Allah Rəfar Allah qəni qəni rəhmət eləsin. Alazandan keçsəndə 30 min ona verdi ki, lotkanı o götürdü. Jurnalist aktör Eynullanın yanında fırlanandı. Eynulla Fətullayevunu. Çıxıb düşün, Maksud Mahmudov yalandır. Həmin o jurnalistlərin binasında ona ev verdilər. O. Məndən cinayət törədən olub. Ona görə mən üçlü şaldım sərhədi qeyri-qanunu keçirməyimə görə. Buna jurnalistlərin binasında ev verdilər. Axı jurnalist də deyil. Nə var, nə var, bəylər Eyyubovla qudadır. Ağıllı olun. Ağıllı olun. Yalandan şovunu yığışdır. Əli Həsanovu gətirdilər. Handa olsun gətirdilər. Bu boyda o yaxınlarda Mədəniyyət Naziri tutdunuz. 3-4 ay aparıb qoydunuz. Kürdəxanıda pulunu aldınız, bıraxdınız. Azərbaycanda böyük adamın tutulmağı sensasiya deyil. Böyük adamın tutulmağı o nədir? Onu gətirirlər Bakıya. Onun hər şeyini əlindən alırlar. Hər şeyini dolanmaq üçün çıxarıb bir dənə balaca bir saxırlar ki, neçə illər yığdığı sən ailəyə xəyanət elədin. Bəsindir sənin bu. O bizi kimdə öyrə, nəyin ki qazandığımızı, atadan qaldığımızı əlindən alırlar ki, o sıvı paloşla deyil. Ayıbdır ya, vallahi İlham Əliyev ayıbdır. Vallahi ayıbdır, güldürürsən özünü cəmatı. Burada tutursan təmtərahlı, gətirirsən, alı çəkdən, çak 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 çak, qəzətlər yazdı, elədi. Alı bir gözü üçüldən sonra çıxdı, getdi. Ya da ki, şərait yaransız xəstəliklə bağlı çıx, ged Azərbaycandan. Ged orada danış da mənim əleyhəmə, qoy gülsünlər ki, müxalifətsən. Ayıbdır. Və bir daha bu, hərdən görəm mənə dilərə Maksud Mahmudov İlhamın adamı, adamı sanır. İlham mənim adamım olsun, mən İlhamın adamı olmam. Sağ olun əzləyicilər.